Tamam, birinci şəkil. Ekranı tutmalıdır. Tamam. Bu Ayan Baba kişiyi var. Salamlayıram Ayanı, bəli dəqiq. Baxan kimi. Tamam, siz də görürsünüz oradan şəkilləri. Görürük. Tamam. Növbəti şəkil, amma Rozu xanım dayanın siz demeyin. Açmadız axın, üzünü açın. Açın, açın baxaq. Ayan Baba kişiyi vardı, bəli. I love you baby. Növbəti şəkil, amma demeyin, gözləyin. Ooo, nə qəşəng imici var. Ayaz kimdir səncə? Bir dəqiqə, bir dəqiqə çıxın, Ayrı xanım. Aygün Kazım. Aygün xanım, Kazım ola. Mətin. Məncə də Aygün Kazım. Mən bilirdim, Roza xanım bilir, ona görə Roza xanımdan soruşmadım. Üzünü açaq. Respublikamızın xalq artisti Aygün Kazımova efir vasitəsilə də salamlayırıq. Növbəti şəkil. Deyim, deyim. Mənə uşaqlar şəkili verəndə adını deyin qulağıma zəhmət olmasa. Ya Günaydı ya da Dilara. Kim? Dilara Kazımova? Ya da Günay İbrahim. Ya Günay İbrahimli. Sizcə hansıdır Roza xanım? Saç qaradır deyə Günay İbrahim. Qara düşüb burada, yəni qara gün. Əslində bəli, Günay İbrahimliyə oxşuyor çiyinlərindən. Amma Günay İbrahimli deyil. Türkiyənin saçı qara olmuyor. Vəfa Şərifov ola bilər. Vəfa belə geyinir. Vəfa Şərifov. Geyinir. Mikrondan işləyəndən geyinir. Ha, mikrondan işləyəndən düz deyil ki. Bu açıq deyil ki. Orada qısa ətəyində onun yarığı var axı. Rəsul Bey tanıyırsınız? Yəni seçə bilərsiniz kimdir? Mən incələmirəm çox ona görə. Niyə? Mətin, sən də incələməzsən. Məncə Dilara Kazımova. Tamam, gəlin açaq görək kimdir. Dilaranın qolları. Günay İbrahimlidir. Bəli, Çinarə xanım doğru tapmışdı. Növbəti şəkil. Mən də dedim, sən Çinarə gəlsin tapsın. Hədi tapın bunu. His. His olmalı. Siz his deyirsiniz. Rəssam, siz nə deyirsiniz? Gedim oradan tapın. Yo, gəl mənim yanımda da. Natavan əbbi ola bilər. Tamam, yaxşı, orada get dayan. Yaxşı, yaxşı, dayanmaq istəmədi burada. Kimdir sizcə? Dəqiq Çinarə hissdir. Ya oradakı şəkli təxmin etdiniz, ona görə gəldiniz yoxsa? Yox. Şəkillə bir alaqası yox. Buradan daha rahatı, görürəm də buradan. Mən nə biləm, oradan rahatı görürəm. Yəni, hamı tapırsa burada oturaq tapadı. Tamam, açaq üzünü görək kimdir? Hissdir, halal Çinarə. Növbəti şəkili verən, ver... Tamam. Bunu yalnız Mətin tapsın. Mətin, sən tap. Heç kim deməsin, köməli eləməsin. Roza xanım, kömək etməyək. Xayk eləyirəm, bəli. Rəssam tapıb artıq. Rəssam tapıb? Rəssam, onun şəklini çək. Bilmirəm, valla. Çəkə bilməzsən onun şəklini. Xeyr. Bir ad deyin də, yaxşı. Valla. Heç kim, Ayaz? Heç bir təsəvvürüm yoxdur. Heç bir təsəvvür. Nəfəs vəfa ola bilər. Nəfəs vəfa deyil. Nigar Camal ya da bilmirəm. Yox. Aa, tapdım, üzü görünməyən qız. Gəlin, üzünü açaq görün kimdir. Nigar Camal. Nigar Camal. Nigar Camal, burada belədir də, nəyini yək. Növbəti şəkil. Necə Mətin? Kimdir? Ayaz, sən tap. Gözlə, gözlə Çinarə. Burası xamı rubrikası. Ayaz, sən. Sizi qatmışıq buranı. Duyan, bu rəng baş kimi nə olub bizdə? Səidə Sultan ola bilər bu rəng saz. Səidə Sultan ola bilər. Qız, sənə nə olub, hamını tapdın sən. Səidə Sultan da. Haa, doğrudan. Bu rəng saçları oynayır ona görə. Aha. Növbəti şəkili Mətin tapacaq. Sakitçilik xahiş eləyirəm. Mətin. Mətindən nə istəyirsən sən, qardaş? Nə var axı, nədir axı? Ay qardaş, hamı tapır sən dillən. Valla bilmirəm. Nə? Bilmirəm, valla. Kimə oxşuyor? Adi bir şəkildir də, yəni mən çox... Kim oxşuyur rəssam? Modeli oxşuyur, bilmirəm. Modeli oxşuyur, deyir. Amma döymə... Mən bax, burada tatusundan bildim kimdə. Onu bilmirəm. Siz bilirsiniz Roza xanım kimdə? Mən qızların döyməsini niyə bilməliyəm, sən bilirsən. Yox, o xanımla münasibətiniz çox yaxşıdır. Şəbnəmdir. Kim? Şəbnəm. Şəbnəm Tovuzlu. Bəli. Və növbəti şəkil, heç kim deməsin, xahiş edirəm, rəssam sən tap bunu. Mən tapdım. Yox, yox, Ayaz. Demişdin, ayrılıq olmayacaq, Çinarə. Bəli, Çinarə Məlikzadə.